Təbii ki, ilk dəfə idi biz Olimpiya oyunlarında iştirak edirdik. Milli Olimpiya Komitəsi üzvləri, Olimpiya oyunlarının iştirakçıları bir arada orada başqa ölkələrin Olimpiya kəndində olması, biz artıq orada dünya çempionlarını, Olimpiya çempionlarını görürdük və öz bayrağımızın orada dalğalanması və idmançılarımızın bir araya yığılması və tədbirlərdə iştirak etməsi əlbəttə ki, böyük bir məqam idi, yadda qalan məqamlar idi və bizim xatirəmizdən heç vaxt çıxmayacaq və hər zaman yarışlara hazırlıq dövründə idmançılarımıza dəstək olan orada idman mütəxəssisləri, Milli Olimpiya Komitəsinin rəhbər işçiləri bizə dəstək olurdular, bizə ruh yüksəkliyi verirdilər. Məşq zamanı olan çətinliklərdən sonra bir araya oturub söhbət etdikdə onlar hər zaman bizə dəstək olurdular ki, sizi Azərbaycanda xalqımız sizi izləyəcək, sizə azarkeşlik edəcək, siz də burada öz mübariz keyfiyyətini göstərib medallar qazanmaqda. Onların böyük bir diqqət qayğısı var idi.